Artıq Ədliyyə Nazirliyində qeydiyyata alınmaq üçün üz siyahısındakı nöqsanları düzəltməkdən ötürü Azərbaycan Xalq Cəbhəsi Partiyasına verilən bir ay başa çatmaqdadır. Nə dəyişdi? Və bu arada hakimiyyətə yaxınlığı ilə tanınan partiyalara da AK Partiya çıxmaq şərti ilə yox cavabı gəlməkdədir. Sizcə nə baş verir? Sevinç xanım, əvvəlcə dəqiqləşdirək ki, yeni siyasi partiyalar haqqında qanun və Ədliyyə Nazirliyinin tələbi ki, biz üzvlərimizin üzv olmağını sübut eləməliyik. Onlar istənilən bəhanə ilə, istənilən üzvü, mən səni üzv saymıram deyirlər. Bu qeyri-qanunudur, qeyri-demokratikdir. Yəni, bu reyestrlə bağlı son qərar Ədliyyə Nazirliyində nə olur olsun, biz bunu hər zaman deyəcəyik ki, partiyalardan reyestri, üzvlərin reyestrini tələb eləmək qeyri-demokratikdir. İlk fürsətdəcə bu qanun dəyişməlidir və Ədliyyə Nazirliyinə belə bir səlahiyyət verilməməlidir və partiyanın üzvünü üzv sayıb saymamaq hansısa bir dövlət orqanının ümumiyyətlə işi olmalı deyil. Hal-hazırda bu qanun bizim öncədən gözlədiyimiz kimi Azərbaycanda tək partiyalı sistemi rəsmiləşdirilmək üçün istifadə olunur. Çox əslində məntiqsizdir. Baxın, Azərbaycan hakimiyyəti öz səhvləri, səhv siyasəti ucbatından Azərbaycana qarşı dünya birliyini tam səfərbər edib. Baxın, bir tərəfdən ölkədə insan hüquqlarının vəziyyətinə görə dünya gəlir Azərbaycan rejiminin üzərinə, haqlı olaraq gəlir. Əgər dünyaca məşhur professor Qubad İbadoğlunu bir terrorçu kimi həbs edirlərsə, saxta pul kəsib satmaq iddiası kimi absurd, qeyri-inandırıcı bir ittihamla onu həbs edirlərsə və bununla əlaqədar olaraq dünyanın ən nüfuzlu qəzeti deyə biləcəyimiz Washington Post bir həftədə iki dəfə yazı ilə çıxış edirsə, artıq Azərbaycanda insan hüquqlarını pozan vəzifəli şəxslərə qarşı ünvanlı sanksiyalar dünyanın gündəminə gətirilirsə, bu bir cəbhədir Azərbaycan hakimiyyətinə qarşı, bunu özü açıb. O biri tərəfdən, biraz əvvəl danışdıq, deməli, ermənilər tərəfindən Laçın yolu ilə bağlı ciddi bir olmayan yerdən bir problem yaradılıb və oradan da Azərbaycana bütövlükdə qarşı təzyiqlər var. İndi sən üçüncü bir cəbhəni açıb, ölkədə çox partiyallığı tamamilə məhv eləmək istəyirsən və ermənilərə haqlı çıxarmaq istəyirsən ki, bu yaşanılası ölkə deyil. Necə durub deyəcəksən ki, Azərbaycan konstitusiyası sizə hüquqlar verir, əgər sən ən elementar hüququ tanımayacaqsan, insanlar birləşə bilməlidirlər, partiyalar qura bilməlidirlər, çox partiyalı sistem olmalıdır. İndi hansı zamandır? Biz Avropa Şurasının üzvü olan bir ölkəyik, cümhuriyyətik, respublikayıq. Burada şahlıq deyil, krallıq deyil. Necə yəni müxalifət partiyası ola bilməz? Və hansı məntiqlə ölkəni bu dalana salır bu insanlar? Başa düşmürlərmi ki, bu məntiqlə Azərbaycan bütün dünyaya qarşı qoyulmuş olur? Bilirsiniz, indi sonradan özlərinə təsəlli verəcəklər ki, dünya bizə qərəzlidir. Bugün Belarus hakimiyyəti, Rusiya hakimiyyəti də digər beynəlxalq sanksiyalar altında olan ölkələrdə öz xalqlarına durub belə danışırlar ki, dünya bizə qarşı qərəzlidir. Amma o xalqların buna inanan hissəsi də var, əlbəttə o total təbliğatın nəticəsində. Amma daha geniş dünya görüşlü insanlar başa düşürlər ki, dünya qərəzli deyil. Sən öz xalqına divan tutdun, sənə bir dedilər, iki dedilər, üç dedilər, başa düşmədin və dünya ilə konfrontasiyaya getdin. Və dünya ilə konfrontasiyaya getmək Azərbaycana heç nə yaxşı verə bilməz. Azərbaycan hakimiyyəti bunu başa düşməlidir ki, bugün tək partiyalı sistem formalaşdırmaq, təkcə Azərbaycan xalqına divan tutmaq, onu seçim imkanından məhrum eləmək deyil. Həm də dünya birliyinə bir mesajdır, bir manifestdir ki, mən ölkəmi Şimali Koreyalaşdırıram. Hər hansı bir müxalifətin olmağına, legal müxalifətin olmağına, legitim müxalifətçiliyə imkan tanımıram. Bu deməkdir. Ona görə də mən Azərbaycan hakimiyyətinə çağırış edirəm ki, ölkəmiz üçün təhlükəli olan bu yoldan əl çəksinlər. Konkret olaraq, hazırda Xalq Cəbhəsinin vəziyyəti ilə bağlı məsələyə də toxunmaq istəyirəm. Deməli, bizə Ədliyyə Nazirliyi birinci müraciətimizə yox deyəndən sonra verilib ki, bir ay vaxt ki, biz sənədlərimizi düzəltməliyik, onların bizə təqdim elədiyi, deməli, çatışmayan halları da aradan qaldırmalıyıq. O vaxtın başa çatmasına bizim hələ 5-6 gündə vaxtımız var. Amma ötən həftənin 6-cı günündən partiyanın səlahiyyətli nümayəndələri təşkilat şöbəsindən müraciət edirlər Ədliyyə Nazirliyinin müvafiq idarəsinə ki, biz sənədlərimizdə bütün səbəb, bəhanə, hesab olunacaq çatışmazlıqları əsasən aradan qaldırmışıq. Demək olar ki, prosesi başa çatdırmışıq.
Ama burada demeli bizden çok ədalətsiz ve qeyri-qanuni tələb irəli sürürler. Demeli partiya üzvünün adını, atasının adı, familiyasını onların sisteminə vuranda bu onların sistemində çıxmalıdır. Belki onların sistemi səhvdir. Belki kimsə bir hərf səhv edib. Belki yazılış qaydasında elementar məsələn əlifba qaydasında səhv olub. Əgər onların sistemində bu çıxmırsa, sən 20 il, 25 il cəbhənin üzvü olan insanı, partiyanın aktiv funksioneri hansı haqla cəbhəçi saymayacaqsan? Ona görə də müraciət olunub ki, indi bizim vaxtımız var, sənin əgər başqa bir bəd niyyətin yoxdursa, mən verim bu siyahını, dəqiqləşdirdiyim siyahını, sən vur o sisteminə. Əgər yenə də orada kimdəsə hərf sərfi varsa, tapırsansa, sistemdə oturmursa, hərçənd ki, bu çox əcaib tələbdir bizdən bunu tələb eləmək. Amma biz bütün bəhanələri kəsirik də. Ona görə də deyirik ki, indi zəhmət olmasa onu yoxlayın, bizə deyin, vaxtımız başa çatana qədər biz həmin o bəhanələri də aradan qaldıraq. Hələ ki, bizə cavab verilməyib bununla bağlı. Mən indi gözləyirəm, açıq bu bizim üçün çox ciddi bir mesaj olacaq. Əgər Ədliyyə Nazirliyi bizim o bir aylı vaxt başa çatana qədər həmin o texniki xətaları, bəhanələri düzəltmək üçün bizə fürsət tanımayacaqsa, bu açıq-aşkar olacaq ki, bu siyasi qərardır artıq xalq cəbhəsinə qarşı. Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyəti bütövlükdə, o cümlədən də onun tərkib hissəsi olan Ədliyyə Nazirliyi bu məsələdə məsuliyyətli davranmalıdır. Azərbaycan xalq cəbhəsi partiyası kimi real müxalifəti təmsil edən, keçmişi olan, Azərbaycana dövlət qurmuş bir partiyanı belə texniki xətalar bəhanəsi ilə silib sıradan çıxarmaq olmaz. Və Azərbaycan Xalq Cəbhəsi Partiyasının sıravi üzvündən sədrinə qədər hamısı hazırdır ki, bütün hüquqi və siyasi vasitələrdən, bütün konstitusion vasitələrdən istifadə edəcəyik, Azərbaycan Xalq Cəbhəsi Partiyasını qoruyacağıq, Azərbaycan Xalq Cəbhəsi Partiyası öz fəaliyyətini dayandırmayacaq və biz hesab edirik ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının və bütövlükdə real müxalifətin sıradan çıxarılmasına cəhd edilməsi, hələ buna cəhd edilməsi Azərbaycanın dövlət maraqlarına zidd olan bir hərəkətdir. Tam anti-milli, anti-dövlət hərəkətdir. Azərbaycanı bütün dünyadan təcrid eləmək deməkdir. Azərbaycanda siyasi mübarizəni, belə deyək de, legitim müstəvidən çıxarmaq deməkdir. Ona görə də hesab edirəm ki, Azərbaycan hakimiyyəti nəhayət indi bu qədər səhvlərdən sonra dayanmalıdır heç olmasa. Bu qədər olmaz artıq. Bütün dünya Azərbaycanda repressiyaların hansı şiddətlə davam elədiyini görür. Bütün dünya şokdadır ki, Azərbaycanda nələr baş verir? Azərbaycanda fundamental hüquq və azadlıqlar tam sürətlə və günbəgün məhdudlaşdırılır. Azərbaycan hakimiyyətinin belə antimilli yolla davam etməyə haqqı yoxdur, dayanmalıdırlar. Təşəkkür edirəm.